Bunu kapa. Sen ben de bugünkü məhkəmə icrasında zərərçəkmiş şəxs Qubara Məhəmməd Salihoğlu iştirak etmədi. Bu, onun növbəti dəfə iştirak etməsidir. Yəni, məlumat üçün deyim ki, dördüncü prosesdir ki, zərərçəkmiş şəxslərdən biri olan Qubara Məhəmməd Salihoğlu hər hansı bir səbəb göstərmədən məhkəmə icrasına qatılmır və qatılmamağının barəsində də hər hansı bir məlumat verir. Biz həmin şəxsin zərərçəkmiş şəxsi statusuna əhkam verilməsinə bağlı məhkəməyə vəsatətlə müraciət etdik. Çünki cinayət işi materiallarından da görünür ki, ona hər hansı bir təsərrüf yetirilməyibdi, hər hansı bir zərər çəkməyibdi və bununla bağlı cinayət işi materiallarında 752 sayılı ekspertiza rəyi də var. 5 oktyabr 2015-ci il tarixi. Və həmin rəydə də deyilir ki, Qubara Məhəmməd Salihoğlu hər hansı bir təsərrüf almayıb. Amma hər hansı bir zərər çəkməyib. Və üstəlik də İndiyə qədər ki, məhkəmə proseslərində hər hansı bir üzrü səbəbi olmadan iştirak etmir. Bütün bunlar ona deməyə əminliklə əsas verir ki, bu adam zərər çəkir və bu əgər zərər çəksəydi, əksinə məhkəmə proseslərində iştirakda maraqlı olardı və öz hüquqlarının müdafiəsini yapmış. Ancaq vəsatətimiz təmin olunmadı və hesab edir ki, bu tamamilə qanunsuz və əsasız bir qərar idi. İkinci bir vəsatətimiz digər zərər çəkmiş şəxslə bağlı idi. 11 yanvar 2016-cı ildə Vəliyev Oruz Gülməmmədoğlu adlı zərər çəkmiş şəxs məhkəmədə verdiyi ifadəsində bildirdi ki, onda yaddaş pozulmaları var və hadisələri düzgün dərkini davranmaq və təsbiq etmə imkanlarına məhrumdur. Biz həmin şəxsin barəsində bu günləri məhkəmədə məhkəmə psixiatrik ekspertizasının keçirməsinə dair vəsatət verdik və onun hadisələri dərk edib dərk etməmə qabiliyyətinin yoxlanması ilə bağlı qərar qəbul etməsini məhkəmədən xahiş etdik. Ancaq bu vəsatətimiz də hər hansı bir qanuni əsas göstərilmədən və ümumiyyətlə qəsaflandırma hissəsi olmadan rədd olundu və hesab edir ki, bu da tamamilə qanunsuz və əsasız oldu və nəticə itibarilə iş üzrə işin faktiki hallarını amiyyətli şəkildə tətbiq etmə imkanına məhrum oldu. Məhkəmə prosesi lüzumsuz yerə uzanır və müdafiə tərəfinin istənilən asılı olmadan baş verir. İndiyə qədər 4 məhkəmə prosesi olub, cəmi 2 zərər çəkmiş şəxsi dindirmişik və şahidlər hər dəfə məhkəmə prosesində gəlib gedir və onların dindirilməsi təmin olunur. Ona görə də Qurbana Məhəmməd Salihoğlunun məcburi gətirilməsi ilə bağlı vəsatət versək də o da təmin olunmalı və hakim dedi ki, onun iştirakı növbəti məhkəmə prosesində təmin olunacaq. Məhkəmə 29 yanvar 2016-cı il saat 11-də davam edəcək.